3 aylık fasilədən sonra Rusiyada yeniden fast food restoranları fəaliyyətə başlayıb. Təmiz, rahat və pulsuz Wi-Fi olan bu məkan indi yeni Vkusna i Tochka adı ilə müştərilərin yolunu gözləyir. McDonald's-ı əvəz edən restoranlar şəbəkəsi iyunun 12-sində Rusiya günündə Moskvanın Pushkin meydanında açılıb. McDonald's-ı aid olan bəzi yeməklər menyudan çıxarılsa da, yeni restoran sahibləri ziyarətçilərinə köhnə atmosferi qorub saxlamağı söz veriblər. Нашем меню больше не будет некоторых продуктов. Bəzi yeməklər, məsələn Big Mac və McFlurry artıq menyumuzdan çıxarılıb. Səbəb bu adların McDonald's brendi ilə bağlı olmasıdır. Ancaq söz verirəm ki, yaxın gələcəkdə bizdə adları çəkilən yeməklərin layiqli əvəz ediciləri olacaq ki, müştərilərimiz onları qiymətləndirəcək və sevəcək. Hər şey çox gözəl və dadlıdır. Amma qeyd etməliyəm ki, meyvə şirəsini içmək üçün çubuq verilmir. Sosların dadı da əvvəlki kimi deyil. Mən özüm Amerikalıyam. Moskvaya artıq 9 ildir gəlib gedirəm. Özümə burger və nugget sifariş etmişdim. Fikrimcə fantastik dada malikdir. Qeyd edim ki, burada ofisiantlar müştərilərə daha yaxşı qulluq edirlər. Düşünürəm ki, biz bu restoranlar şəbəkəsindən burgerin hazırlanma qaydasını belə öyrənə bilərik. Bu dəhşətli idi. İnanın mənə, çox dadsızdır. Adı da dadlı yox, dadsız və nöqtə olmalıdır. Çox heyif ki, menyuda McFlurry yoxdur. Bu McDonald's'da ən sevdiyim yemək idi. Buna görə heyfslənirəm. Digər hər şey isə qaydasındadır. Artıq ikinci gündür ki, bura gəlirəm. Çox yaxşıdır. Menyu necə varsa elə də təqdim olunur. Fikrimcə heç nə dəyişməyib. Ötən həftə mən Gürcüstanda olanda evimin yaxınlığındakı McDonald's-da oldum. Fikrimcə aralarında heç bir fərq yoxdur. Yalnız kartofun duzunda azca fərq ola bilər. Xatırladaq ki, McDonald's Rusiyada 30 ildən çox fəaliyyət göstərdikdən sonra bazardan çıxmaq qərarına gəlib. Buna Rusiyanın Ukraynada başlatdığı xüsusi hərbi əməliyyat səbəb olub.